أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم تا سين ميم Bunlar aydın kitabın ayələridir. Onların iman gətirmədiyinə görə özünü həlak mı edəcəksən? Biz istəsəydik göydən onlara elə bir əlamət göndərərdik ki, onun önündə başları itayətkarlıqla əylərdi. Mərhəmətli Allahdan onlara elə bir ayə gəlməz ki, ondan üz çevirməsinlər. Onlar ayələri uydurma saydılar. Məsxəriyə qoyduqlarının xəbəri onlara yetişəcəkdir. Yoxsa onlar yeryüzündə cürbəcür gözəl bitkilər bitirdiyimizi görmürlərmi? Həqiqətən də bunda bir əlamət vardır. Lakin onların əksəriyyəti mömin olmadı. Bəli, sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Bir zaman Rəbbin Musaya demişdi, get o zalım qövmün, Firon xalqının yanına, onlar qorxmurlarmı? Musa dedi, ey Rəbbim, qorxuram ki, onlar məni yalançı hesab edələr. Belə olduqda ürəyim sıxılar, dilim də söz tutmaz. Buna görə Haruna da vəh göndər. Onların məndən əvəzini çıxmaq istədikləri bir günahım da var. Buna görə məni öldürəcəklərindən qorxuram. Allah dedi, xeyr, bu mümkün deyil. İkiniz də möcüzələrimizlə onların yanına gedin. Şübhəsiz ki, biz də sizinliyik. Hər şeyi eşidirik. Fironun yanına gedib deyin, biz aləmlərin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə birgə burax. Firon dedi, biz səni körpə ikən götürüb saxlayıb, boya başa çatdırmadıq mı? Sən ömrünün bəzi illərini bizimlə yaşamadın mı? Elədiyin pis əməli də elədin. Doğrudan da sən bir nankorsan. Musa dedi, mən onu edəndə nadan olmuşam. Mən sizdən qorxduğum üçün yanınızdan qaçıb getdim. Amma sonradan Rəbbim mənə hökmranlıq verdi və məni elçilərdən etdi. Başıma qalxdığın o nemətin də İsrail oğullarını özünə kölə etməyindir. Firon dedi, aləmlərin Rəbbi nədir? Musa dedi, əgər yəqinliklə inanırsınızsa, bilin ki, o, göylərin, yerin və onların arasında olanların Rəbbidir. Firon ətrafındakılara dedi, onun nə danışdığını eşitmirsinizmi? Musa dedi, o sizin də, ulu babalarınızın da Rəbbidir. Firon dedi, sizə göndərilmiş bu elçi sözsüz ki, dəlidir. Musa dedi, əgər anlayırsınızsa, bilin ki, o, şərqin, qərbin və bunların arasında olanların Rəbbidir. Firon dedi, əgər məndən başqasına sitayiş etsən, səni məhbusların yanına ataram. Musa dedi, bəs sənə açıq-aşkar bir şey göstərsəm necə? Firon dedi, əgər doğru danışanlardansansa, göstər onu.
Musa əsasını yerə atınca, o dərhal dönüb açıq-aşkar bir ilana çevrildi. Əlini qoynundan çıxardan kimi o, baxanların gözü qabağında ağ-appaq nur saçan bir əl oldu. Firon ətrafındakı zadəganlara dedi, Həqiqətən də bu, bilikli bir sehirbazdır. O, öz sehri ilə sizi torpağınızdan çıxartmaq istəyir. Nə təklif edirsiniz? Onlar dedilər, Onu qardaşı ilə bir qədər gözlət və şəhərlərə adam yığanlar göndər ki, bütün bilikli sehirbazları sənin yanına gətirsinlər. Beləliklə, sehirbazlar bəlli bir günün müəyyən edilmiş vaxtında toplandılar. Cəmaata deyildi, siz də yığışırsınızmı? Əgər sehirbazlar qalib gəlsələr, ola bilsin ki, biz də onlara tabi olaq. Sehirbazlar gələn kimi Firona dedilər, əgər qalib gəlsək, bizə mükafat veriləcəkmi? Firon dedi, bəli, belə olacağı təqdirdə sizi özümə yaxın adamlardan edəcəyəm. Musa onlara dedi, nə atacaqsınızsa atın. Onlar iplərini və əsalarını yerə atıb, Fironun qüdrətinə and olsun ki, biz qalib gələcəyik, dedilər. Sonra Musa əsasını attı və əsa onların düzəltdikləri şeyləri uddu. Sehirbazlar səcdəyə qapandılar və dedilər, Biz iman gətirdik aləmlərin Rəbbinə, Musanın və Harunun Rəbbinə. Firon dedi, Mən sizə izin verməmişdən əvvəl siz ona iman mı gətirdiniz? Şübhəsiz ki, o sizə sehr öyrədən böyüyünüzdür. Tezliklə biləcəksiniz, mən sizin əllərinizi və ayaqlarınızı çarpaz kəstirib, hamınızı çarmıxa çəkdirəcəyəm. Onlar dedilər, zərər yox, biz onsuz da öz Rəbbimizə qayıdacağıq. Biz Firon xalqı arasından ilk iman gətirənlər olduğumuza görə Rəbbimizdən günahlarımızı bağışlayacağını umuruq. Biz Musaya, qullarımla birlikdə gecə yola çıx, çünki siz təqib olunacaqsınız deyə vəhy etdik. Firon şəhərlərə əskər toplayanlar göndərdi. O dedi, bunlar kiçik bir dəstədir. Onlar bizi qəzəbləndirmişlər. Biz hamımız ayıq-sayıq olmalıyıq. Biz o zalım tayfanı bağlardan və çeşmələrdən çıxartdıq. Xəzinələrdən və gözəl yerlərdən də qovduq. Beləcə, biz İsrail oğullarını o yerlərə varis etdik. Günəş üfüqdən qalxarkən, Firon öz əskərləri ilə onları izləməyə başladılar. İki dəstə bir-birini görüncə, Musanın səhabələri, Biz yaxalanacağıq, dedilər. Musa dedi, Xeyr, Rəbbim mənimlədir. O mənə doğru yol göstərəcəkdir. Biz Musaya, Əsanla dənizə vur, deyə vəhy etdik. Dəniz dərhal yarıldı, 12 yol açıldı və hər biri nəhəng bir dağ kimi oldu. O birilərini də ora yaxınlaşdırdıq. Musa və onunla birlikdə olanların hamısını xilas etdik. O birilərini isə suya qərq etdik. Şübhəsiz ki, bu hekayətdə bir ibrət vardır. Lakin onların çoxu iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Onlara İbrahimin əhvalatını da oxu. Bir zaman o öz atasına və tayfasına, nəyə ibadət edirsiniz demişdi. Onlar dedilər,
biz bütlərə ibadət edir və onlara tapınmaqda davam edirik. O dedi, onlara yalvardığınız zaman sizi eşidirlərmi? Yaxud sizə xeyir və ya zərər verirlərmi? Onlar dedilər, xeyir, amma biz öz atalarımızın belə etdiklərini gördük. O dedi, siz nəyə ibadət etdiyinizi görürsünüzmü? Həm siz, həm də ulu babalarınız. Aləmlərin Rəbbindən başqa onların hamısı mənim düşmənimdir. O Rəbb ki, məni yaratmış və məni doğru yola yönəltmişdir. O Rəbb ki, məni yedirdir və içirdir. O Rəbb ki, xəstələndiyim zaman mənə şəfa verir. O Rəbb ki, məni öldürəcək, sonra dirildəcəkdir. O Rəbb ki, haqqı hesab günü xətalarımı bağışlayacağını ondan umuram. Ey Rəbbim, mənə hikmət ver və məni əməli salihlərə qovuşdur. Sonra gələnlər arasında həmişə yad edilim deyə, mənə yaxşı ad qismət elə. Məni nəyim bağının varislərindən et, atamı bağışla, çünki o azanlardandır. Onların dirildiləcəyi gün məni rüsva etmə. O günkü nə var dövlət, nə də oğuluşaq bir fayda verməyəcək. Ancaq sağlam bir qəlblə Allahın huzuruna gələnlərdən başqa. Cənnət müttəqilərə yaxınlaşdırılar. Cəhənnəm də azğınlara göstərilər. Onlara deyilər, hanı sizin sitayiş etdikləriniz, Allahdan başqa pənah apardıqlarınız? Onlar sizə kömək edə bilərlərmi? Yaxud özlərinə köməkləri dəyə bilərmi? Onlar azğınlarla birlikdə cəhənnəmə atılarlar. İblisin bütün əskərləri daha belə. Onlar orada höcətləşərək deyərlər. Allaha and olsun ki, biz açıq aydın azğınlıq içindeydik. O vaxt ki, biz sizi aləmlərin Rəbbinə tay tuturduq. Bizi ancaq günahkarlar azdırdı. İndi isə bizim nə şəfaətçilərimiz, nə də bizə canı yanan bir dostumuz var. Bir də dünyaya qayıda bilsəydik, möminlərdən olardıq. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Nuh tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Nuh onlara dedi, məyər qorxmursunuz? Həqiqətən mən sizin üçün etibar edilməli bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Allahdan qorxun və mənə itaət edin. Onlar dedilər, sənə ən rəzil adamlar tabe olduğu halda biz sənə inanarıqmı? Nuh dedi, mən onların nə etdiklərini bilmirəm. Onların haqqı hesabı yalnız Rəbbimə aiddir. Kaş başa düşəydiniz. Mən iman gətirənləri qovan deyiləm. Mən yalnız açıq-aşkar bir qorxudanam. Onlar dedilər, ey Nuh, əgər dəvətinə son qoymasan, mütləq daşqalaq ediləcəksən. Nuh dedi, ey Rəbbim, qövmüm məni yalançı hesab etdi. Mənimlə onların arasında qəti hökm ver. Məni və mənimlə birlikdə olan möminləri əzabdan qurtar. Biz onu və onunla birlikdə olanları yüklü gəmidə xilas etdik. Yerdə qalanları isə suya qərq etdik. Şübhəsiz ki, bunda bir ibrət vardır.
Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Ad tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Hud onlara dedi, məyər qorxmursunuz? Həqiqətən mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Əcəba, siz hər təpədə əbəs yerə bir əlamət mi qurursunuz? Hündür binalar mı tikirsiniz? Sanki əbədi qalacaqsınız deyə qalalar mı tikirsiniz? Bir kəsi yaxaladığınız zaman qəddar hökmdar kimi yaxalayırsınızmı? Allahdan qorxun və mənə itaət edin. Bildiyiniz nemətləri sizə verəndən qorxun. O sizə heyvanat və oğul uşaq verdi. Üstəlik bağlar və çeşmələr də əta etdi. Mən sizə üz verəcək böyük günün əzabından qorxuram. Onlar dedilər, bizə öyüd nəsihət versən də, verməsən də, bizim üçün birdir. Bu yalnız və yalnız əvvəlkilərin adətidir. Biz əzaba düçar olan da deyilik. Onlar onu yalançı saydılar. Biz də onları məhv etdik. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Səmud tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Salih onlara dedi, məyər qorxmursunuz? Şübhəsiz ki, mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Məyər siz burada olanların içində sərbəst buraxılacaqsınız? Bağlar və bulaqlar içində, əkinlər və yumşaq meyvəli xurmalıqlar içində arxayınlıqla qalacaqsınız? Dağlardan məharətlə evlər yonub düzəldəcəksiniz? Allahdan qorxun və mənə itaət edin. Həddi aşanların əmrinə tabe olmayın. Onlar yer üzündə fəsad törədir və özlərini günahdan təmizləmirlər. Onlar dedilər, sən yalnız və yalnız sehirlənmişlərdənsən. Sən də bizim kimi ancaq bir insansan. Əgər doğru danışanlardansansa, bizə bir möcüzə göstər. Salih dedi, möcüzə bu dişi dəvədir. Onun da, sizin də müəyyən edilmiş vaxtlarda su içmək haqqınız vardır. Bir gün o su içməli, bir gün də siz içməlisiniz. Ona heç bir pislik etməyin, yoxsa böyük günün əzabı sizi yaxalayar. Onlar dəvənin diz bətərini kəsdilər, sonra da peşman oldular. Əzab onları yaxaladı. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Lut tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Lut onlara dedi, məyər qorxmursunuz? Həqiqətən mən sizin üçün etibar edilməli bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Doğrudanmı siz insanlar içində
ancaq kişilərlə yaxınlıq edir və Rəbbinizin sizin üçün yaratdığı qadınlarınızı tərk edirsiniz, siz həqiqətən də həddi aşan adamlarsınız. Onlar dedilər, ey Lut, əgər təbliğatına son qoymasan, mütləq qovulanlardan olacaqsan. O dedi, mən sizin əməllərinizə nifrət edənlərdənəm. Ey Rəbbim, məni və ailəmi onların tutduqları işdən xilas et. Biz onu və onun bütün ailəsini xilas etdik. Geridə qalanlar arasındakı yaşlı qadından başqa. Sonra da o birilərini darmadağın etdik. Biz onların üstünə daşlardan yağış yağdırdıq. Qorxudulanların yağışı nə yaman imiş. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Həqiqətən sənin Rəbbin qüdrətlidir, rəhimlidir. Əykə əhli də elçiləri yalançı saydı. O vaxt Şüeyb onlara dedi, məyər qorxmursunuz? Şübhəsiz ki, mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Ölçüyə tam riayət edin və əksik ölçənlərdən olmayın. Düz tərəzi ilə çəkin. İnsanların əşyalarını əksik verməyin və yer üzündə fəsad yayaraq pis işlər görməyin. Sizi və əvvəlki nəsilləri yaradandan qorxun. Onlar dedilər, sən yalnız və yalnız sehirlənmişlərdənsən. Sən də bizim kimi ancaq bir insansan. Biz səni yalançılardan biri hesab edirik. Əgər doğru danışanlardansansa, göyün bir parçasını üstümüzə endir. Şüeyb dedi, Rəbbim sizin nələr etdiyinizi daha yaxşı bilir. Onlar isə onu yalançı saydılar və buna görə də kölgəli günün əzabı onları yaxaladı. Həqiqətən, o, böyük bir günün əzabı idi. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Həqiqətən, sənin Rəbbin qüdrətlidir, rəhmlidir. Şübhəsiz ki, bu, aləmlərin Rəbbindən nazil edilmişdir. Onu sadiq ruh Cəbrail endirdi sənin qəlbinə ki, xəbərdar edənlərdən olasan. Bu Qur'an açıq aydın ərəb dilində nazil edildi. Şübhəsiz ki, o keçmiş ümmətlərin kitablarında da xatırlanır. Məyər İsrail oğullarından olan alimlərin onu bilmələri bunlar üçün bir dəlil deyilmi? Əgər biz onu ərəb olmayanlardan birinə nazil etsəydik və o bunu onlara oxusaydı, yenə də ona iman gətirməzdilər. Biz küfrü günahkarların qəlbinə belə salırıq. Onlar ağrılı-acılı əzabı görməyənə dək ona inanmazlar. O əzab onlara özləri də hiss etmədən qəflətən gələcəkdir. Onlar deyəcəklər, bizə möhlət veriləcəkmi? Yenə də mi əzabımızın tez gəlməsini istəyirlər? Bilirsənmi, əgər onlara illərcə firavanlıq nəsib etsək, sonra vəd olunduqları əzab onlara yetişsə, onlara nəsib olmuş firavanlıq əzabımızı onlardan dəf edə bilməz. Biz heç bir kəndi onu xəbərdar edənlər olmadan məhv etmədik. Xəbərdar edənləri də öyüd nəsihət vermək üçün göndərdik.
biz əsla zalım olmamışıq. Qur'anı şeytanlar endirmədi. Onlar buna layiq deyildilər və bunu bacara da bilməzlər. Çünki onlar vəhyə qulaq asmaqdan kənar edilmişdilər. Odur ki, Allahla yanaşı başqa bir məbuda ibadət etmə, yoxsa əzaba düçar edilənlərdən olarsan. Ən yaxın qohumlarını qorxud. Sənə tabe olan möminləri qanadının altına al. Onlara qarşı təvazökar ol. Əgər onlar sənə asi olsalar, de, şübhəsiz ki, mən sizin etdiyiniz əməllərdən uzaqam. Qüdrətli və rəhimli olana təvəkkül et. O, səni namaza duranda da görür, səcdə edənlər içində hərəkət edəndə də. Həqiqətən də o, eşidəndir, biləndir. Şeytanların kimə nazil olduqlarını sizə xəbər verimmi? Onlar hər bir yalançıya və günahkara nazil olarlar. Şeytanlar vəhdən eşitdiklərini kahinlərə təlqin edirlər. Halbuki onların əksəriyyəti yalançıdır. Şairlərə gəldikdə isə, onlara ancaq azğınlar uyar. Məyər görmürsənmi ki, onlar hər vadidə veyl-veyl gəzir və etmədikləri şeylərə aid söhbət açırlar. Təkcə iman sahibi olub xeyrxah əməllər edən, Allahı tez-tez yada salan və haqsızlığa məruz qaldıqdan sonra dini müdafiə edənlərdən başqa. Zalimlar isə qaydacaqları yeri mütləq biləcəklər.